Qafqaz Müsəlmanları İdarəsi, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsi və Mətbuat Şurasının birgə layihəsi əsasında təşkil edilən Milli Mənəvi Dəyərlər və Kütləvi İnformasiya Vasitələri mövzusunda 2 həftəlik seminarın bağlanış mərasimi keçirildi. Jurnalistlər üçün təşkil edilən seminarın yekununda Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Rüstəm Allahşükür Paşazadə, Dini Qurumlarla İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Mətbuat Şurasının sədri Milli Məclisin deputatı Əflatın Amaşov və digər din xadimləri iştirak edirdilər. Tədbirdə çıxış edən Şeyx Rüstəm Allahşükür Paşazadə seminarın keçirilməsinin əhəmiyyətindən danışdı. O bildirdi ki, siz bizim birinci gözümüz, dilimiz, yazan qələmimiz sizsiniz. Yəni, gələcəkdə inşallah sizin yollarınızla və sizin vasitənizlə biz xalqımıza, gələcəyimizə, İslamın dirçəlişi üçün, dövlətçiliyimiz üçün inşallah böyük işlər görərik. Dini Qurumlar İş Üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı, Azərbaycanın mətbuat tarixində böyük yenilik olan bu seminarların çox yaxşı nəticəsi olacağını söylədi. Ola bilər ki, mühazirələr, tutaq ki, Məşəli Dadaş Məscidinin axundu gəlib burada mühazirə oxumasın, bunlar orada gedib elə həmin Məşəli Dadaş Məscidində oturub orada mühazirəni dinləsin. Heydər Məscidinə gedib elə həmin məscidlə tanış olsun, həm də orada mühazirəni dinləsin, orada canlı olaraq bu prosesi izləyə bilsin. Mətbuat Şurasının sədri, Milli Məclisin deputatı Əflatın Amaşov qeyd etdi ki, bu seminarların təşkil edilməsi Azərbaycan jurnalistikası üçün çox vacib addımdır. Bu sayaq tədbirləri biz çox alacaq və artıq Azərbaycan jurnalistikasında bir ixtisaslaşma başlayacaq dini məsələlərlə əlaqədar. Bu kifayət qədər vacib bir məsələdir. Daha sonra treningdə iştirak edən jurnalistlər fikirlərini bölüşdülər. Seminar zamanı dini mövzular barədə geniş məlumatlar əldə etdiklərini bildirdilər. Sonda treninglərdə iştirak edən jurnalistlərə sertifikatlar təqdim olundu. Bu təlimlər bizim üçün bir örnək oldu və gələcəkdə biz yazılarımızda hər bir nüansa diqqət eləyəcəyik. Jurnalistlər üçün bu seminar çox uğurlu bir layihədir. Seminar özlüyündə jurnalistlərin bilmədiklərini təkmilləşdirməsinə və bildiklərini isə yenidən təcrübə mübadiləsi kimi öyrənməsini gətirib çıxardı. Bu müddət ərzində bizə tanımış ruhanilər, Dövlət Komitəsinin sədri, müavinləri bizə dövlət din münasibətlərlə bağlı öz mühazirələrini dedilər. 2 həftəlik seminar ərzində bir çox dini bilgilərə yiyələndik, bildiklərimizi daha təkmilləşdirdik, bilmədiklərimizi də öyrəndik və bunu da mən ümid edirəm ki, yazılarımızda əks etdirəcəyik.